Mən çox özür istəyirəm, çox özür istəyirəm. Bilirəm, dəyişmişəm. Bilirəm, 1 saat 20 dəqiqədir sən burada məni gözləyirsən, amma buna səbəblərim var. Qulaq as, qulaq as. Hələ başlama, qulaq as, mən danışım sonra. Deməli, mənim təzə çıxan Range Rover-lərdən var idi də. Onun peridokunda problemi var idi deyə neçə vaxtı maşın ustadadır. Mən də qalmışam taksilərin əlində. Mərdəkandan bura zəng elədim bir taksiyə, biri 6 manat 20 dəqiqəyə gətirirdi. Zəng elədim o birisinə. Biri dedi ki, 5 manat 40 dəqiqə. Dedim, yox, ucuz olmalıdır. O birisinə yığdım, dedi 3 manat 20 dəqiqə. Axırda mən bura neçəyə gəlsəm yaxşıdır? 68 qəpiyə mərdəkandan bura gəlmişəm. Oturub fikirləşirəm ki, bax yolda gələ-gələ. Ayə bu taksi şirkətləri bir-birinin bəhsinə pul qazanmaq istəmirlər, ha? Pul qazanmaq istəmirlər bunlar. Ay 68 qəpiyə mərdəkandan içəri şəhərə gəlmək olar. Bizə də görə mən təbii ki, əli boş gəlməmişəm. Yol üstü dedim biz mənim gözəlimə, röyaşqına hədiyə də alım. Kruşka. Bir tərəfində şəmi. Bir tərəfində röya. Hər dəfə bu kruşkaya isti çayı süzəndə fikirləş ki, biz bugün burada içəri şəhərdə oturmuşduq səndən. Sevgi haqqında danışırdıq, məhəbbət haqqında danışırdıq. Hətta ona isti su tökəndən sonra orada yüngülvari paltarlarımız düşür aşağı bir balacıda. Öyle bir sən bilirsən, çox acıdır, bilirsən? Bəli, mən çox bilirəm, acıdır. Çox acıdır. Və sən bilirsən, sən 2 manatlıq düşük hədiyələrlə... Düşük. Bəli. Çox güzəl. Mənim həyatıma girə bilməzsən, bunu da bilirsən. 2 manat yox, 3 manat 40 qəpik pul qoyur. Olsun. Olsun. Cavab ver mənə, Təzəgül kimdir? Təzəgül, Təzəgül. Təzəgül kim, gözləyirəm. Təzəgül, çox tanış gəlir. Adı çox tanış gəlir. Bizə də gəlməm, 10 saniyə vaxt verməm, bu dəqiqə deyəcəm Təzəgül kimdir. Təzəgül kimdir? Təzəgül kimdir? Çox gözəl sualdır. Çox gözəl sualdır, yəni yerində verilmiş sualdır. Təzəgül, məktəb direktorumuz olub yəni. Nənəmi deyirsən, Təzəgül? Mənim doğma nənəm Təzəgül. Sən məni ələ salırsan. Röyal, mən burada yəni elə bir şey danışmıram sən. Mənim doğma nənəm Təzəgülüm nəzərdə tutursan da sən yəqin. Bilmirəm. Sən bütün yolları gələndə avtobuslara fikir verdin elə. Avtobuslara baxdım. Bütün avtobusların üstündə Şəmi. Sənin Təzəgülünlə öpüşə-öpüşə şəkillərimiz. Orada... A, bir dənə söz deyim sənə. Evə çək gəlib, qazını çəkin. Çəkin arxasında şəkil. O, bizim çəkimiz. Təzəgül mən bu dəqiqə, sən imkan vermədim mənim. Təzəgül mənim doğma nənəmdir. Yəni, bunu el aləmdə bilir, bunu hamıda bilir. Çünki mən babama oxşadığım üçün Təzəgül hər dəfə gəlir məni qucaqlayır. Adam, sən dəlisən. Sən dəlisən. Alim Qasımı tanıyırsan. Alim Qasımı, vokanişin Alim Qasımı tanıyır. Sən bilirsən mənə necə çox istəyirlə, bilirsən də. Bilirəm, bilirəm. Heç kim mənə yalan şey danışmaz. Sənə deyirəm ki, Alim Qasımı mənə deyir ki, bu Şəminin başını bırax geçsin. Promo elə deyir. Deyirəm ki, niyə? Alim müəllim, yaxşı adamdır. Adir nə yaxşı adamdır deyə, o sənin pulva, evvə, maşınva görə gəl. Bir şey dəqiqə, mənə Alim Qasımovun nömrəsini ver, görüm o bizim ailə söhbətlərimizə niyə qarşı. Şəmi, bunu tək Alim Qasımov demir. Bunu Rəmiş o gün tutub mənim qabağımı deyib. Rəmiş də deyib. Bunu Arif Qazıyev deyib. Arif Qazıyev də deyib. Bunu Ağadadaş deyib. Ayə, bunu Manap deyib. Bu? Sağ ol, Manap. Bu xəsizə deyim. Vagib Gərazadə deyir, bunlar hamısı yalan deyir. Röyələ, mən sənə bir söz deyim. Biz nənənlə, Təzəgüllə o qədər yaxınıq ki, o qədər doğmayıq ki. Hamı elə bilir ki, aramızda nəsə var. Başa sana bilirəm ki, bu mənim nənəmdir, nənəm. Xayiş eləyirəm. Bugün məni o çuşka Aylönlə tanış eləyirsən. Çuşka? Bəli. Bu səviyyəsiz hədiyələrlə. Yox. 17 razmerdi. Üzüyü alırsan, gəlirsən. Məni nə qədər çox sevdiyi deyib, tanış edirsən. Təzəgül də orada olsun. Mən çox üzr istəyirəm. Üzük, yəni qızıl olsun, yoxsa elə belə olsun. Yəni onu dəqiqləşdirin. Çox, çox, bildim, bildim. Qızıl, qızıl, çox. Şəmi. Çox, bildim, bildim. Başa düşdüm. Yanıram, uca danışa bilmirəm. Çox, başa düşdüm. Gözləyirəm. Başa düşdüm. Şey, Röyalə, bəs buranın şortu, buranın pulu... Bir də keçmişik də, mən bilirdim bu Təzəgül söhbəti bir gün açılacaq. Mən bilirdim, mən qohumlarla nətər tanış eləyim bunu, mən nətər yığım aparım. Qorxuram orada da Təzəgül söhbətini eləyərlər, çox, mən batdım.